Salam əziz izləyicilərimiz. Bugünkü videomuzda notebook batareyasından çıxardığımız 16850 litium batareyalarla bir power bank düzəldəcəyik. Bunun üçün bizə 6 ədəd litium batareya lazımdır və 1 ədəd şarj soketi lazımdır. Nə var, bu giriş şərh etmək üçün bu çıxış telefonu və ya digərcə yazıları şərh etməyim üçündür. İlk öncə silikon tapanın köməyi ilə batareyaları 3-3 qrup şəklində bir-birinə bağlayacağıq. Litiy materiaların maksimum tutumu 2400 milliamper saatdır. Yəni bizim əlimizdəki batareyalar, inanıram ki, o belə maksimum tutumda deyil, hardasa bir 2000 milliamper tutumdadır. Bu da 6 ədədi 12000 milliamper saat edəcək. Və bunlar 3.7 voltdur. Batareya bizim şarj soketimiz, yəni həmin 3.7 voltlu 5 voltu səldərək telefonun şarj edir və bu batareyaları isə 4.4 volta yendirərək batareyanı özünü şarj edir. Yəni bu zaman ortalama 12000 3.7 voltda 12000 miliamper yəni, saat nə bir tutum olduğunu düşünsək, 5 volta qalxdığı üçün hər halda bir 10000 miliamper saat tutumda olacaq. Ha yəni, bu da 5000 mA saat bir telefonumuzun tutumunu varsaysaq 2 dəfə tam dolmuş vəziyyətində 2 dəfə telefonunuzu şarj edə bilər. disə batareyaları isiz 340-laşırdığımız batareyanı bir-birinə bəlkidir Sonra isə bunların müsbət və mənfi qütblərini bir-birinə bağlayırıq. Yəni mənfi qütbləri bir, müsbət qütbləri isə bir. Yəni burdan da başa düşmək olar. Batereyanın hər birini paralel şəkildə bir-birinə bağlayırıq. Və bu zaman voltaj eyni qalır, yəni 3.7 volt qalır və tutumları birbirinin üstüne gelir sonra müsbət kütibləri bir-birinə bağlayaq. Bu şəkildə bir bağlantı əldə edirik. Sonra indi isə gəlirik şarj soketinin bataryaya bağlamağı. Bunun üçün mənfi tərəfdən bir bağlantı veririk. İncisə şarj soketinin batareyə dəhmləyirik. Ilə, olan piezo izolyasi edici piq bant vasitəsilə altdan olan diodların birləşmə verməsini. Bir i̇ndi isə şarj soketinin həmin izolyasiya etdiyimiz yerin üzərinə silikon tapansası vasitəsilə yapışdırırıq. Və indi isə izolyasiya axırət ilə açıq nöqtələrin hər birinə silikon tapancası vasitəsilə üzərinə silikon qoyuruq. Arxanda eyni ilə həmin ki qaytada. Mən biraz əl silgim yoxdur, onun üçün üzr istəyirəm sizdən. Əsas bunu daha səliqəli vəziyyətdə düzəldə bilərsiz. Bu şəkildə kleylədikdən sonra üzərinə bir səliqəli görünsün deyə bir bant yapışdırıb. Demək bu qədər. Artık istifadeye hazırdır. Şimdi ise bir yoxlayaq. Şimdi ise <laughs> gördüğünüz gibi şarj, şarj oldu telefon. sizə də sizə təşəkkür edirəm çox so, sağ olun